Salam, sizinlə Ləman Ələşrəf qızıdır. Bir neçə gün əvvəl İrlandiya mətbuatı Azərbaycandan yazdı. Qulluğunda durduğu, çörəyini yediyi Bakıdan yazan əl kim idi əcəba? İrlandiyanın güclü ayaqlarından biri, Dundalk futbolçusu. O niyə Bakının qapısından top keçirməli idi ki? Ona görə ki, Bakı bulvarında şəkil çəkdirməyinə əngəl törətmişdilər. Texnologiyalar əsrində hər kəsin cibində, əlində ən yaxşı kameradan da güclü telefonlar daşıdığı bir vaxtda bu əngəl kimə və nəyə görə lazımdır? Qonaqlarımızla bu haqda danışacağıq. Azərbaycan Mətbuat Şurası sədrinin mavini Müşfiq Ələsgərli və Bakı Şəhər Baş Polis İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri Elşad Hacıyev qonağımızdır. Hər ikiniz xoş gəlmişsiniz. Təşəkkür. Müşfiq müəllim, birinci istəyirəm elə sizdən başlayaq. İrlandiyalı futbolçunun üzləşdiyi vəziyyət, belə baxanda hər bir jurnalistin, qələm sahibinin eyni zamanda üzləşdiyi vəziyyətdir. Mən sualı bir daha təkrar eləmək istəyirəm. Yəni, biz doğrudan da texnologiyalar əsrində yaşayırıq və hər birimiz üzərimizə elə bir telefon daşıyırıq ki, onun gücü, belə deyək, heç bir kameranın gücündən əskik deyil. Yəni, nəyi çəkib, nəyi göstərmək istəyiriksə, onu eləyəcəyik. O halda, yəni bu cür çəkilişə, qadağalar, maniyələr əslində bir qədər absurd görünmürmü? Təşəkkür edirəm Ləman xanım. Öncə icazə versiniz, bircə dəqiqə mən hadisənin özünə bir münasibət bildirim, sonra keçək. Bu cür hadisələrlə biz ilk dəfə deyil rastlaşırıq. Azərbaycana gəlirlər, Bakıya gəlirlər, çox rahat şəkildə öz yarışlarını keçirirlər, tədbirlərini keçirirlər. Gedəndən sonra yaxşı yazanlar da olur. Bir də görsən ki, aralarından bir nəfər, iki nəfər çıxır. Çox olmayan neqativ hadisələr. Bu, artıq insanın içindən və düşüncəsindən onu yönləndirən baxışdan irəli gəlir. Çox zaman haqsız eləyirlər və biz bunu Eurovision vaxtı da, Bakı Olimpiyada oyunları vaxtı da. Bir Saddam istəsəydi Bakıda yaxşı, dünyada olmayan kimi təqdim eləmək üçün çox saylı detallar var. Yəni, onlardan birini də çəkib göstərə bilərdi, daha yaxşı informasiya verə bilərdi, daha xoş, belə ovqatlı bir şeylər paylaşa bilərdi. Amma hər şeyi unudub bir detalın üzərində fokuslaşmaq, bu artıq başqa bir problemdir. Yəni, o yazıbsa, o demək deyil ki, bizdə hər şey problemdir. Bu, məsələn, bir tərəfidir. Amma ümumi şəkildə, bəli, o problemin üzərində biz gəlməliyik, onu danışmalıyıq. İndi bir ölkə olaraq, bir ərazi olaraq bilirik ki, bizə qarşı münasibəti necədir. Əgər 5 istəyənimiz varsa, bir 3 dənə də, 2 dənə də istəməyənimiz var. Bu, bütün Azərbaycana qarşı aparılan informasiya savaşında hiss olunur, bunlar var. Gələk, bizdə də bəzi strukturlar o cür hallara, belə deyək ki, əsas verməsinlər gedib danışılmaq üçün. Mən özüm bu məsələni bir neçə dəfə qaldırmışam. Mən şəxsən bir dəfə Avropa Şurasının keçirdiyi tədbirdə, bir neçə dəfə başqa formatlı tədbirlərdə bu cür hallarına rastlaşmışam. Mənə qarşı verilən suallar və Azərbaycan haqqında verilən sualların inanız ki, 99%-i haqsız olub. Yəni, elə suallar veriblər ki, mövcud olmayan hansısa bir fakt işirdiblər. Yəni, qərəzli. Bəli, qərəzli olub, düşünülmüş olub, məqsədli olub. Mən də çox məmuniyyətlə onları cavablandırmışam, təbii ki, həmişə. Amma sonuncu olaraq mənə məhz bu məsələ üzərində gəlib cavablandırmaq üçün özüm çətinlik çəkmişəm. Və mən sadəcə vəziyyətdən belə çıxdım ki, dedim, mən bu faktdan xəbərsizəm, mən gedirəm Bakıya. Çünki həqiqətən də mən özüm dəfələrlə olub ki, onların sadaladığı yerlərdə, istər Bakı bulvarında olsun, istər Nizami küçəsində olsun, istərsə də bəzi başqa yerlərdə, mən həmişə rahat telefonla şəkil çəkdirmişəm, ailəvi də, dostlarımla da heç bir maniyyənə üzləşməmişəm. Ona görə təsəvvürümə gəlməzdir ki, yəni kamerə ilə çəkmək üçün hər hansı bir problem olar. Mən orada bildirdim ki, bu sualın özündə bir haqsızlıq var. Çünki siz gəlib rahat şəkildə, şəkildə çəkdirərsiniz və s. Amma yəni elə bir detal varsa, mən dedim ki, araşdıraram, çatdıraram. Gələndən sonra araşdırdım həqiqətən də. Bakı Bulvarının mətbuat xidmətinin rəhbərinə mən zəng vurdum, əlaqə saxladım. Digər yoldaşlara, əlaqədar qurumlara və məlum oldu ki, həqiqətən də o kamerina çəkməklə bağlı müəyyən məhdudiyyətlər var. Yəni, mən də tanış olmaq, bilirsiniz, nizamnaməsini oxudum ki, yəni o ərazi nəzarət. Bəli, belə bir məsələ var. Onlar öz mövqelərini əsaslandırmağa çalışırlar. Həqiqətən də dünyanın bəzi ölkələri, hətta Türkiyədə də müəyyən muzeylər, müəyyən parklar, müəyyən ərazilər var ki, orada çəkiliş məhdudlaşdırılır. Bunun səbəbi var, deyirlər ki,
Tutaq ki, orada siz bunu çəkib, öz adınızdan paylaşırsınız, amma bunu biz reklam xarakterli eləyə bilərik, turist cəlb eləmək üçün və s. Yəni, belə bir əsaslandırma verdilər. Demək olmaz ki, tam qanundan kənardır. Yəni, qanun vericiliyi də, konvensiyalarda müəyyən yerlərdə məhdudlaşdırma olmaq üçün əsas var. Amma burada açığı götürək ki, mən məntiq görə bilmirəm. Çünki əgər bir turist onu çəkib, özü aparıb yayacaqsa, orada tutaq ki, reklam məsələsində bir simvolik bir belə deyək də, maddi ziyan vuracaqsa, bunun əvəzində, yəni daha çox turistin çəkiliş aparıb, daha çox paylaşım etməsi, daha çox turistin cəlb olunmasına və daha çox gəlir gətirməsinə səbəb ola bilər. Yəni, məntiqlə götürəndə biz bunu məhdudlaşdırmadansa, açıq elan etməklə daha çox gəlir götürürük, daha çox Azərbaycana qazanc verə bilərik. Əlavə olaraq biz elə ölkəyi bayaq da vuruladım ki, biz onsuz da görürük ki, bizim bütün addımlarımız zərrəbinlə ölçülür, baxılır, diqqətdə saxlanılır, əleyhimizə çevrilir. Yəni, bu cür əleyhə çevrilmək üçün imkan verəcək faktlara, səbəb olacaq faktlara gərək imkan vermək. Amma məsələni bu qədər qloballaşdırmağın da mən əleyhinəyəm. Çünki varsa burada, narazılıq doğuran məqam varsa, əsas odur ki, biz bu məsələni qaldırdıq və dərhal da həllindən ayrı ola bildik. Yəni, bu belə bir məsələdir ki, bu həlli mümkün olmayan, danışılıb çözülməyən, yaxud da ki, böyük bir insan haqları pozuntusuna səbəb olacaq faktor deyil. Yəni, problem var, dedi, aradan qaldırdılar və həll olundu. Necə həll olunur? İndi yəqin ki, söhbətin geçirəfində həll edəcək. Aydındır, Elşad müəllim, xüsusilə bu məsələdə polislər olurlar, yəni belə deyək də, günahkar qismində bir dırnaq arası günahkar mən demək istəyirəm. Çünki polis də ona tapışırman, üzərinə düşən səlahiyyətləri çərçivəsində hərəkət eləyir. Mən istəyirəm bu məsələdə bir sizin də fikrinizi öyrənək. Yəni, dediyim sual qüvvədə qalır. Biraz absurd görünmürmü? Yəni, bu qədər bir məsələnin üstünə bu qədər gedilməsi. Sağ olun. Fürsət verdiyiniz üçün biz mövqeyimizi bildirək ki, bu məsələdə Donald komandasının, oyuncusunun həmin günü İrlandiya mətbuatında dərc olunan həmin məqalə tərəfimizdən dərhal araşdırma başlanıldı və bu hansı şəraitdə baş verib, necə baş verib, buna yaxınlaşanlar polis olublarmı və bu adamlar orada hansı çəkişlər aparıblar və siz əgər o məqalə ilə tanışsınızsa, orada heç bir fakta əsaslanan sübut yoxdur. Yəni, ümumi sözlərdən ibarətdir ki, polis yaxınlaşıb, polisin görüntüsü yoxdur, polis müdaxilə edib, müdaxilənin görüntüsü yoxdur. Ümumi, bütün bunların fonunda, amma biz o məqalə dərc olunandan dərhal sonra biz baxdıq ona və araşdırma başlandı. İndi onunla bağlı əlavə ictimaiyyətə məlumat veriləcəkdir. Bütövlükdə mən deyim sizə ki, Bakı şəhərində ictimai qaydanı və ictimai təhlükəsinin təmin olunmasında, əgər nəzərə alsaq ki, paytaxtda bugün turist axınının əsas marşrutlarından birinin mərkəzində yerləşdiyini nəzərə alsaq ki, bu günlər heç bir çəkilişlə bağlı məhdudiyyət yoxdur. Bu, hansı halda məhdudiyyət var? Kütləvi çəkilişlər. Müraciət edir müəyyən müvafiq icra hakimiyyəti orqanına ki, mən burada bir çəkiliş aparmaq istəyirəm. Tutaq ki, hər hansı bir teleserialın çəkilişlə bağlı bir dəqiqəli bir epizod haradasa çəkiliş getməlidir. O bir dəqiqəli epizodun çəkilməsi üçün 6-7 saat vaxt sərf olunur. O 6-7 saat sərf olunan vaxt ərzində biz yolları bağlamalıyıq. İctimai qaydanı, ictimai təhlükəsinin təmin olunması üçün polis üzərinə düşən vəzifələri yerinə yetirməlidir. Və buna turist necə baxacaq? Orada istirahət edən sakinlərimiz necə baxacaq? Bütövlükdə burada yazılanların hər biri detal-detal tələbimizdən düşünülüb ki, bu nəyə belə baş verdi, niyə Azərbaycan ölkəmiz haqqında, Bakı haqqında belə bir imicin formalaşdırılmaqda cəhdlər var. Bütövlükdə mən qeyd edəyim ki, bugün Bakı dünyanın turist cəlb edən, cəlbedici şəhərlərindən biridir. Bunu əsaslandıran faktorlar var. Bakı dünyanın, xüsusilə Şərqi Avropanın ən təhlükəsi şəhərlərindən biri hesab olunur. Cinayətkarlığın artım indeksi, ictimai qaydanın və ictimai təhlükəsinin təmin olunması məsələsində bugün Bakı, Azərbaycanın ümumi təhlükəsizlik indeksi daha yüksəkdir və bu dünyada bir çox təşkilatlar tərəfindən, Bakıya gələn qonaqlar tərəfindən yüksək səviyyədə etiraf olunur. Bu reallıqdır. Amma bunun bu formada, bu gerçəklikdə bir tərəfdə və bunu yox, başqa prizmadan yanaşaraq hər hansı bir fərdi təxəyyülün
formada ortaya çıxması bizi narahat edir və çünki biz Bakının təbliğ olunmasına, Bakıda ictimai qaydanın və ictimai təhlükəsizliyin təmin olunmasında maraqlı olan bir tərəf kimi və bu halların baş verməməsi üçün hər gün naryadlarda təlimatlandırılan polis nümayəndələri olaraq bizi narahat edir. Bütövlükdə indi bu işlərin, belə halların baş verməsi bizi narahat eləməklə yanaşı növbəti iş prosesində, fəaliyyətimizdə nəzərə alacaq. Aydındır və mən bildiyim qədərinə siz elə bu günlərdə mi bu Mətbuat Şurası ilə bir yerdə bir monitoring qrupu yaratmışsınız? Bəli. O bu günləri məhsuldum, yoxsa əvvəlindən vardım belə bir şey? Bakıda Mətbuat Şurası ilə bircə monitoring qrupun yaradılması bir neçə gün əvvəl baş vermişdi. Bu əvvəllər var belə yaradılıb. Daxil istərsiz mən ona cavab verərəm, amma daha çox mənim şeydədir, səlahiyyətdədir. Bu Mətbuat Şurasının tərkibində Mətbuat Şurası yaranan gündən mətbuat və dövlət qurumları arasında problemlərin həll olunması üzrə komissiya fəaliyyət göstərir. Bu komissiya uzun müddət daxil olub Ədliyyə Nazirinin nümayəndəsi, Baş Prokurorluğun nümayəndəsi, Daxili İşlər Nazirinin nümayəndəsi və s. Bu daimi fəaliyyət göstərən bir komissiyadır. Eyni zamanda konkret anlar üçün fəaliyyət göstərən onun dövrləri olur. Məsələn, adi vaxtlarda da hər dəfə Mətbuat Şurasına medianın hər hansı bir problemlə bağlı müraciət olursa, komissiyanın üstünlüyü oradadır ki, orada olan şəxslərin hər üç aydan bir belə deyək ki, yığıncaqları, iclasları keçirilir. Onlar gedən proseslərin kursunda olurlar və hər hansı bir gözlənilməz problem ortalığa çıxırsa, dərhal Mətbuat Şurası onlara xəbərdarlıq edir. Təbii ki, təyinat üzrə Ədliyyə Nazirliyinə bağlısa Ədliyyə Nazirliyinə, prokurorluğa bağlısa prokurorluğa, Daxili İşlər Nazirliyinə uyğundursa həmin yerə. Və onlar dərhal o problemlərin aradan qaldırılmasını belə deyək ki, təşkil edirlər və bu zaten də gözünüzün qabağındadır. Yəni hər dəfə jurnalistika ilə bağlı, media ilə bağlı hər hansı bir problem olursa, Mətbuat Şurasının dərhal müdaxilə etməsini, hətta zaman-zaman tutaq ki, tibb müəssisələrində, Səhiyyə Nazirliyində nümayəndəsi olur və həm səhiyyə ilə bağlı hər hansı bir məsələ varsa, operativ şəkildə həll olunur. İndiki dövrdə biraz o komissiyanın fəaliyyəti biraz yeniləşdirilib, əlavə elementlər daxil olunub. Bu elementlər nə ilə bağlıdır? Birincisi, konkret keçirilən aksiyalar və ekstremal vəziyyətlərlə bağlı monitoringin yerində aparılması. Bu cür hallarda, məsələn, seçki dövründə, hansısa kütləvi aksiyalar keçirilən dövrdə və s. anlarda onda konkret Mətbuat Şurasının üzvləri ilə Daxili İşlər Nazirinin təmsilçilərindən ibarət bizim monitoring qrupu var. O monitoring qrupu yerlərdə olurlar və orada yəni hadisələrin baş verə bilmə intensivliyini nəzərə alaraq dərhal operativ şəkildə yerində aradan qaldırmaq üçün həmin monitoring qrupu hadisə yerlərində olurlar və orada öz dəstəklərini göstərirlər. Əlavə olaraq qaynar xətt fəaliyyət göstərir. Həmin anda jurnalistlər istədikləri vaxt müraciət edə bilər və qarşılaşdıqları problemlə belə deyək ki, müraciət edə bilərlər. Məsələn, vurğulayım ki, tutaq ki, seçkilər vaxtı da bu tətbiq olunur və seçki vaxtı bir neçə dəfə jurnalistlər məsələn qaynar xəttinə məlumat verirlər ki, hansısa məntəqədə, hansısa dairədə problemlə üzləşiblər buraxılışla bağlı, dərhal o qaynar xəttə məlumat verirlər və biz o problemləri aradan qaldırırıq. İndiki məsələ biraz yenilikdir. Yenilik nədir? Yəni o komissiya biraz da əlavə bir səlahiyyət funksiya verildi. O da ondan ibarətdir ki, yəni jurnalistlərin Bakının konkret yerlərində çəkiliş aparmaqla bağlı problemləri yarananda, yəni həmin hadisələri də qeydə alıb müdaxilə etmək səlahiyyəti verildi. Bax, indiki yenilik onunla bağlıdır. Müəllim də onu vurğulayır ki, bəli, o sahədə artıq yenilik olundu. Çox sağ olun Daxili İşlər Nazirliyi ki, yəni bu sahədə konkret şəxs təyin elədi, ora artıq belə deyək ki, bir var problem ola, problemin aradan qaldırılması üçün ünvan axtarasa, müraciət edəsə, bir də var konkret şəxs var, konkret nümayəndə verib. Yəni kim bir əngəllə qarşılasa, artıq sizə zəng eləyəcək. Bəli, amma xanım. Siz onu efirdən istifadə edib, işlərlə bağlı. 24 saat bizim Bakı Şəhər Baş Polis İdarəsində qaynar xətt telefonu açıqdır. Eyni zamanda mənim mobil telefonum Mətbuat Şurası vasitəsilə elan olunub və 24 saat. Yəni burada deyə bilərsiniz. Bəli, 24 saat ərzində bütün jurnalistlərlə bağlı, orada çəkilişlərin aparılması ilə bağlı, polis vətəndaş münasibətləri ilə bağlı, polis jurnalist münasibətləri ilə bağlı, jurnalistlərin fəaliyyətini effektiv təşkil olunması ilə bağlı. Elə bir sual, elə bir jurnalisti narahat edən Bakı şəhərinin, Bakı polis qarnizonu, Bakının inzibat ərazisində sərhədsiz, hüdudsuz bir səlahiyyətlər verilib bizə ki, biz dərhal bu məsələlər jurnalisti narahat edən məsələ yerində aradan qaldırırsın.
jurnalist narazılıq eləyirdi ki, bizdə informasiyasızlıq var. Bugün o məsələ də aradan qalxıb. Artıq jurnalist bizim mövqeyimizi öyrənmədən hər hansı bir məlumatı yayırdısa, biz sonradan bu məlumatı ya təklif edirdik, ya təsdiq edirdik ki, belə hal baş verir və ictimaiyyətə əlavə məlumat verirdik. Amma bugün biz təklif edirik ki, o məlumat hazırlanarkən, o məlumat yayılarkən, onu çapa hazırlayarkən və bunu dəqiqləşdirilməsi üçün biz buradayıq. Və bizlə bir danışın, bizlə bir əlaqə saxlayın. Cəmiyyətə, ictimaiyyətə daha doğru, daha düzgün, qərəzsiz informasiyanı verin. Və bunun üçün bütün resurslarımız var. Amma qalır ki, sözün başqa mənasında desək, bu günləri jurnalistlər özü bu Mətbuat Şurası ilə polisin yaratdığı monitor qrupun işlətməlidir və müraciət eləməlidir. Və artıq son neçə gündə bu məsələ ilə bağlı bizə monitoring qrupuna jurnalistlər müraciət ediblər. Gecə saat 2-də üstə müəyyən, hətta siz deyim ki, rastlaşdığı jurnalist ictimai qayda pozuntusu ilə bağlı bizə məlumat verir ki, belə bir hal baş verib və mən bunu müşahidə edirəm. Biz ona yerində cavab vermişik və onu polisin məlumatlı olub-olmaması ilə bağlı jurnalistə məlumat vermişik. Bütövlükdə mən deyim ki, bu günləri əsas istəyimiz, məqsədimiz nədir? Jurnalist məlumatı, informasiyanı hazırlayarkən, əgər orada polisin aidiyyəti varsa, polis orada müəyyən mənada qanunverici çərçivəsində orada müəyyən qədər aidiyyəti varsa, polisinə razılaşdırsın, polisinə danışsın, polisin mövqeyini öyrənsin. Çünki kifayət qədər biz mətbuatı açıq və ya təksib edəcəyik, deyəcəyik, niyə bunu, amma düşünürük ki, bunu əvvəlcədən bu olsun ki, daha müfəssəl məlumat verə bilir ictimaiyyətə. Jurnalistlərlə bağlı məsələ öz yerində, amma indi biz danışırıq daha çox belə deyək, Şondan, Condan, hansı ki, oğlan adı Şon idi, səfələmirəmsə, İrlanddan. Bax, onlar neynəsinlər? Yəni, bu işi, mən belə demək istəyirəm, yəni Azərbaycan, bax, görün, nə gözəl bizdə bu asan xidmət filan yarandı, mən bayaq bir həmkarım Şakir Əminbəylinin yaxşı bir fikri var, diqqətimi çəkdi ki, Azərbaycan hər işi asanlaşdırmağa doğru getdiyi bir zamanda, bax bu işi bir əcnəbi üçün, hələ mən jurnalistləri qoyuram qırağa, onlar daha çox söhbət mövzu, mənim üçün bu dəqiqə ölkəyə gələn əcnəbi qonağın mənim ölkəmlə bağlı yaratdığı təəssüratdır. Hər işin asanlaşdığı bir vaxtda biz niyə bu işi biraz qəlizləşdirməyə doğru meyillənirik? Yəni, hələ indi belə deyək də, dırnağımız ovcumuza batır, ölkəmizə turist gəlir, Azərbaycanı tanıyırlar. Qoy, daha çox tanısınlar da. Bayaq o sizin deyən sözün qüvvəti də bu eyni zamanda. Laman xan, vəziyyət belədir. Dövlət media azarlığının və jurnalist təhlükəsinin təmin olunması üçün üst qatda bütün adımları atıb. Həqiqətən də dünyanın ən təhlükəsiz həm vətəndaşsın, həm jurnalistlər üçün fəaliyyət göstərdiyi bir ölkələrdən biridir. Media azarlığı bir yana, yəni insan təhlükəsizliyi üçün polis bu cür işdir və bir müraciətimizlə cavab verirlər, bu qədər də hadisələr görülür. Amma bəzi hadisələr var ki, bu ayrı-ayrı bəzən fərdlərin hansısa ya dünya görüşsüzlüyündən, yaxud da ki, səriştəsizliyindən hansındansa irəli gəlir və bunu bütün dövlətin adına yazırlar. Biz gərək bu cür məsələlərin qarşısını almağa çalışalım. Mən konkret misal gətirəm. Dünyada bunun çox rahat bir halı var. Yəni, o yerdəki çəkiliş aparmaq olmaz. Təbii ki, əsaslandırılmış şəkildə, əm qorunan zonatsa, ora bir qadağan işarəsi qoyursan və bu insan bilir ki, burada çəkilişi aparmaq olmaz. Yəni, bunu artıq gəlib bu hərəkəti edib polis müdaxiləsi ilə üzləşməkdənsə, hadisən böyütməkdənsə, ora sadəcə bir işarə vurursan ki, yəni burada çəkilişi aparmaq qadağandır. İkinci müasir dövrümüzdə bunun çox rahat texnoloji imkanları var. Mən açığı bəzən özümün də başa düşmədiyim hallar baş verir. Bir də görsən ki, məsələn, deyirlər ki, Milli Məclisə girəndə, məsələn, telefonları alırlar əldən ki, bunu saxlayasan, nə bilim, hansı əraziyə gedəndə çərçiş aparması, məhdudlaşdırıcı addımlar. İndi rahat bir dövrdə, yəni bir aparaturanı quraşdırırlar orada, o səs vermə imkanları məhdudlaşdırırlar, qoyurlar sənin nə telefonunu əlindən alır, nə xüsusi bir təhlükəsizlik yəni adi bir şeydir, sən bunu çox sadə şəkildə tətbiq edə bilərsən orada və heç bir insan hüquq pozması da deyil, heç kəs də səni etiraz edə bilməz. Niyə bunu etmirlər? Amma əslində bu qədər skandala yol açacaq bir hərəkətlər edirlər. Yəni, loru deyək, yəni bir var adam gəlib bura, götürür telefonu, yaxud da ki, bir kamera qoyur, çəkiliş aparma başlayır, sən çəkilişin yaxında müdaxilə eləyirsən, artıq burada başqa hüquq pozuntusundan misal gedir. Amma bir də var ki, sən ora bir qadağan işarəsi qoya bilərsən, adam şüurlu insandır, baxa bilər ki, orada çəkiliş aparmaq
yol verməzdi. Amma üzr istəyirəm bir məsələni deyə. Yəni bu gün bizim danışmağımız orada mənim ya Elşən müəllimin səlahiyyətində olan məsələ deyil. Bu polis burada vəzifəsini icra edir. Hı. Yəni bu qərar verilib ki, burada çəkilişə imkan vermə, o da xidməti vəzifəsini yerinə yetirir, qoyur. Yəni burada polisin məsuliyyət məsələsi deyil, o öz vəzifə borcunu yerinə yetirir. Bu əsasən bu qadağanı tətbiq edən və bu qərarların verilməsi mərkəzində həll olunmalı olan bir məsələlərdir. Yaxud indi deyək ki, bu gün müəllim dedi burada, tutaq ki, istənilən hal jurnası, tutaq ki, bulvar idarəsi tamamilə fərqli bir yerdir və orada mühafizə ilə, ora siz mi baxırsınız? Hey, ora baxmır. Yəni, sabah tutaq ki, gedəcək orada bulvar idarəsində, bulvar arasında bir hadisə ilə onun üçün rastlaşanda götürüb Elşən müəllimə zəng vuracaq sualım olunsa, bu artıq polisin və mətbuat şurasının məsələsi deyil. Yəni, orada idarəçilik başqa bir şeydir. Ona görə da bu məsələ belədir ki, bunu artıq zaman-zaman biz bu məsələni həll etməliyik. Amma bir daha vurğulayıram. Məsələ oradadır ki, bu məsələlər qanunvericilik səviyyəsində və dövlətin üst qatında belə deyək ki, qaydaya qoyulub. Bizim qanunvericiliyimiz sərbəst fəaliyyət üçün imkan yaradır. Bizim ölkəmizdəki təhlükəsizlik sistemi bir şəxsin gəlib rahat burada dincəlməsi, yaşaması şərti seçmir. İndi hansısa bir fərdin özünün iradəsi və düşüncəsi səviyyəsində bir məhdudiyyətlər qoyulursa, artıq bu cür məsələlərin aradan qaldırmasına biz nail olmalıyıq ki, bütün problemlər dövlətin adına yazılmasın. İsmail, vaxtımız çox azdır, bəlkə 2 dəqiqəmiz var. Mən düşünürəm ki, son olaraq həm də harada çəkiliş aparmaq olmaz, o obyektin özü də bir müəyyənləşdirilsin ki, bax, mən məsəl üçün 2-1 il əvvəl biz Fransaya getmişdik çəkiliş qrupumuzla, Napoleonun sarkofaqında olduq. Təbii ki, orada bizə özə çəkiliş üçün getmişik, əlimizdə də kamera var, dedilər ki, burada çəkiliş aparmaq olmaz. Artıq biz bildik ki, biz gəldik Parisdən yazmadıq ki, demədik ki, Parisdə bizi Napoleonun sarkofaqına qoymadılar ki, biz aydın artıq bilirik ki, burada çəkiliş aparmaq olmaz. Mən düşünürəm ki, bulvar idarəsi və yaxud, yəni ən azı bulvar idarəsi, bugün şikayət predmeti olan bu bulvar idarəsi belə bir mühüm dövlət əhəmiyyətli bir yer deyil. Yəni orada rahatlıqla məncə çəkiliş aparmaq da olar. Orada qorunan nəsə yoxdur. Ləman xan, hətta ola bilər ki, qorunan olsun, əsaslandırılmış bir sözləri ola bilər. Məsələ oradadır ki, bu əsaslandırma insanların tanış olması üçün əlçatımlı olmalıdır. Bunu idarənin internet saytında yerləşdirə bilərsən, orada konkret yerlərdə nişanlar yerləşdirə bilərsən və s. və ilaxır. Əsaslandırma apara bilərsən və insanlar onu çox rahatlıqca başa düşə bilərlər. Amma qadağan işarəsi yoxdur. Sənin internet saytına baxıram, orada bir şey yoxdur. Gəlirəm, çəkiliş aparılan məqamda mən artıq problemlə rastlaşanda mən istər-istəməz etiraz etməli oluram. Bu cür məsələlər var. Baxın ki, nə qədər xırda bir məsələlərdir. Yəni, bizim texnoloji imkanlarımız və qanun verdiniz, o hətta problem deməzdim. Mən, yəni, o anlaşmazlıq aradan qaldırmaq üçün mümkün olan bir şeydir. Amma baxın ki, sonucda necə bir, belə deyək ki, problemli səviyyə çatır. Çox sağ olun, mən hər kəsə təşəkkür edirəm və düşünürəm ki, doğrudan da hər bir Azərbaycan vətəndaşı ölkəsinin adı üçün yaşamalıdır, onun üçün çalışmalıdır, yaxşı ad üçün çalışmalıdır. Hər kəsə təşəkkürlər. Sağ olun. Sağ olun. Salamat qalın. Xatırladım ki, qonağım Azərbaycan Mətbuat Şurasının sədr müavini Müşfiq Ələsgərli və Bakı Şəhər Baş Polis İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri Elşad Hacıyev idi. Salamat qalın.